Kardeş hemşinin bu sualla beraber yani kimin suala uygun bir soru. Çünkü birbirimize nesihati ederken nece de nesihat eder, nece tövsiye eder ki küsüntülük olmasın. Dediğim kimi sen üslubdan haberin olmalıdır. Çünkü el mehli deyir ki davet eden insan, davet etmezden kabak, davet olan insan hakkında en azından malumat olmalıdır. Nece ki Peygamber sallallahu aleyhi ve sellem Muad ibn Cebel'i Yemen'e gönderende haber verir bari baştan ki der inneke te'ti kavmen min ehli kitab. Sen der kitap ehli olan bir cemaatin yanına gelirsen, gidip kitap ehlini davet edeceksin. Onları ilk davetin kelime şehadet olsun, namaz, oruç vesaire. Burada ibret nededir? Peygamber sallallahu aleyhi ve sellem haber verir ilk önce davet olması insanların karakteri hakkında. Ona göre küsüntü olmamak için karşındaki insanın yani ki hallarını gerek nezere alasan ve münasip mekan ve münasip zaman seçersen ve aynı zamanda danışılası mevzunun münasip olmasına fikir verirsen. Eğer sen bu kaydalara tetbik edersen inşallah rica ve ümit edirəm ki ortada küsüntülük olmaz inşallah. Kardeş soruşur ki qeybət hansı hallarda icazəlidir? Qeybət etmək qəti şəkildə icazəli deyil. Hansı hal olursa olsun adı qeybətdirsə o onun etmək olmaz. Lakin elm əhli bəzi hallarda yəni ki forması qeybətə bənzəsə də yani bazı hallarda kimin hakkında haber vermeye icazı verir. Eğer bir insan bidat ehlidirse ve o bidatını yaymağa hərisdirse ve dayanmırsa ve ona her cür nesiyet olunub ve hüccet kaldırılıbsa ve onun getirdiği bu şeylerin hamısı fesad ve fitne olarsa onda o zaman o insanın o getirdiği fitne fesadı desen hatta adını çeksen belə bu qeybət sayılmır. Çünkü bu nesiyet sayılır, tövsiyə sayılır. Bu çok maraqlı sualdır. Kardeş deyir ki bizde İşte birisi, ben ona nasihat ettim deyip sen haklısın. Peygamber sallallahu aleyhi ve sellem sizi kimi olur. Ama yine öz bildiğini edir. Bu çok maraqlıdır hakikaten. Bu, sen o adamı üzürlü hesab elə. Hakikaten yani, madem ki o adam yani ki etiraf edir ki, sen getdiğin yol daha doğrudur. Peygamber sallallahu aleyhi ve sellem senin kıldığı namaz kimi namaz kılır. Sen o adamı üzürlü hesab elə ki, bu da onun qəlbinin açıqlığına dəlildir ki, yəni sənə sərt mövqey göstərməyib. Ona görə inşallah sən ona zaman-zaman içində ağılla və başqa dəlillərlə başa sal ki, yəni bu necə ola bilər ki, sən bir adamın doğru olduğunu deyirsən və özün onu bu adamı dəvət eləməyə çalış inşallah. Çünki həqiqətən biz bilsək ki, yəni həqiqətən biz bilsək ki, bu yediyimiz loxmanın biri zəhərlidir. O birisi isə zəhərliyi yesə, adam ittiham olar ki, səndə çatışmamazlıq var. Əgər bu dünyavi şeylərdə belədirsə, inşallah dəvət elə, yəqin ki, bir gün Allah onda muvaffaq eləyir inşallah. Qardaş həmçinin soruşur ki, bəyan etmək nə deməkdir və bunun şərtləri nədir? Bu suala görə sənə təşəkkür edirəm. Bu gözəl sualdır. Bəyan, möhtərəm qardaşlar, insanın bilmədiyi şey ona başa salmaq demək. Bəyan budur. Və yaxud unudanı xatırlatmaq. Deməli, hansı insanlara olunmalıdır? Xəta olan bütün insanlara və bu da istisna deyil kimsə. Xəta, hətta Abu Bakr radiyallahu anh nə edir? Xilafətə gəldikdə sahabələrin hamısını toplayır. Umar ibn Xattabı, Osman radiyallahu anh, Əli radiyallahu anh, Əbu Hureyranı və bütün sahabələri toplayır. Və deyir ki, məndən nə xata görsəniz, sizin üzərinizdə haqdır ki, mənə tövsiyə eləsiniz, hətta o xatadan qayıdım deyə. Ona görə bu onu göstərir ki, xata hər kəs eləyə bilər, böyüklüyünə, kiçikliyinə, savadlığına və savadsızlığına baxmayaraq. Və tövsiyə olunan, bəyan olunan kəslər haqdan qırağa çıxan kəslərdir. Və bunun da şərtləri var, təbii ki, bunun da şərtləri var. O da ən birincisi ixlasla olması. Ən birincisi ixlasla olması və gözəl şəkildə olması. İkincisi də üçüncüsü də sən o danışdığı şeydən sən özün xəbərin olmasın. Sən bilmədiyin şey məsələ tutaq ki, bəlkə də o adamın etdiyi doğrudur. Bəlkə bu sənə görə xatadır, amma həqiqətə o etdiyi doğrudur. Ona görə ilk öncə onu da bilməlisən ki, sən deməzdən qabaq bilməlisən ki, sən dediyin şey daha haqlıdır və şəriətdə tələb olunan şey budur. Və eyni zamanda sən çalışmalısan ki, o dediyin şeylərdə yəni ki, mütəbər ixtilaflı məsələlərdən olmasın. Çünki misal üçün cənazə namazında əl qaldırmaq məsələsi. Bəzi insanlar əl qaldırır, bəzilər əl qaldırmır. Sən tutaq ki, əl qaldırmayanlardansın.
Sen sert mövqeyi göstermeyin yaxşı deyil, hansılar ki əllərini qaldırırlar. Çünki burada məsələdə geniş ixtilaf var və ixtilaf da müətəbər ixtilafdır. Yəni hər iki tərəfində hüccəti var. Ona görə sən burada ancaq məsələ nəsihət eləyəndə birinci baxmalısan ki, o nəsihət elədiyin zaman o nəsihət elədiyin şeydə müətəbər ixtilaf var, yoxsa bu məsələ bir tərəflidir. Bir tərəflidirsə onda tövsiyə edirsən. Əgər məsələdə ixtilaf varsa və sən gördüyün rəy daha çox adam deyirsə və sənin hüccətin daha güclüdürsə, bunu da tövsiyə edə bilərsən eyni zamanda. Lakin onu ilzam, yəni onu məcbur etməmək şərtilə. Bunun şərtləri çox təqiqətən bunun üçün dərs olar hətta, amma qısa bu qədərdən inşallah kifayətlənir. Qardaşlar, rəyiniz nədir? Bəlkə kifayətlənək inşallah. Bəlkə inşallah kifayətlənək. Ona görə inşallah, yəqin ki, burada sualı dayandıraq. Gələn dərslərdə də inşallah bacardığımız qədər cavablandırmağa çalışarıq. Allah təala bizləri eşidib faydalanlardan etsin. Allah təala bizləri haqqı deyib, haqqı qəbul edənlərdən etsin. Və sallallahu əleyhi və səlləm əla nəbiyyinə Muhammed və alə alihi və səhbi əcməin. Allah razı olsun hamınızdan da qardaşlar.